Ümumrespublika yaşıllaşdırma marafonu çərçivəsində Xocəsən qəsəbəsində yerləşən Mixail Lomonosov adına Moskva Dövlət Universitetinin Bakı filialının tədris kompleksi ətrafında ağac əkmə aksiyası keçirilib. Tədbirin rəsmi hissəsində Ümumrespublika yaşıllaşdırma marafonu barədə məlumat verildi. Bildirildi ki, Heydər Əliyev Fondunun vitse-prezidenti, Aydiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə təbiətin və ekoloji mühitin mühafizəsi, biomüxtəlifliyin qorunması istiqamətində çoxsaylı tədbirlər və layihələr reallaşdırılıb. Respublikada 3 milyondan çox ağac əkilib, ağacların kəsilməsinin qarşısının alınması ilə bağlı bir sıra tədbirlər həyata keçirilib. Azərsun Holdingin baş direktoru Savaş Uzan isə Abşeron yarımadasında zeytun ağaclarının əkilməsinə üstünlük verdiklərini bildirdi. Binəqədi rayon icra hakimiyyəti başçısının müavini Aygün Əliyeva bu layihənin yaşıllıq zolaqlarının genişlənməsi, ekoloji tarazlığın bərpası, ekoloji mühitin sağlamlaşdırılmasının sürətlənməsi, eləcə də insanlar arasında ekoloji mədəniyyətin və təbiətə qayğı hissinin güclənməsinə böyük töhfə olduğunu vurğuladı. Qeyd olundu ki, son illər rayon ərazisində 50.221 ədəd gül, çiçək və dekorativ bitki, eləcə də 12.800 ağac əkilib. Sonra Azərbaycan təbiətinin gözəlliklərini tərənnüm edən milli musiqimizin sədaları altında başlayan ağac əkmə aksiyasında rayon icra hakimiyyətinin başçısı Xaləddin İskəndərov, rayon icra aparatının əməkdaşları, rayonun hüquq mühafizə orqanları və icra strukturlarının rəhbərləri, məktəblilər və rayon ictimaiyyətinin nümayəndələri 1000-ə yaxın ağac əkdilər. Elməddin Quliyev, Mənsur Həsənov, Nailə Babayeva xəbərlər.